Genetik məhsulları, söhbət genetik kvalifikasiya olunmuş orqanizmlər və onların məhsullarından gedir. Bu qorxuludurmu və yoxud da ki, burada qorxulu olan və olmayan məqam varmı? Çox sağ olun, təşəkkür edirəm. Həqiqətən də bu ə, çox vacib məsələdir və artıq bu günə qədər ə, təqdim olunmuş məlumatlar biz istehlahçılarda belə bir bir formalaşdırıb ki, ümumiyyətlə bu genetik modifikasiya olunmuş məhsullar ziyanlı, təhlükəli məhsullar və hətta təsirlər olsun ki, bəzən bunun peşəkar səviyyədə peşəkar şəxslər tərəfindən də ifadə olunduğunu müşahidə edirik. Ancaq reallıq nədən ibarətdir? Tural mənim burada səmmə olmaq lazımdır. Bu o demək deyil ki, biz agentlik olaraq genetik modifikasiya olunmuş məhsulları təşviq edirik Hı -hı. və bizim də bir istehlakçı kimi marağımız və nəzarət orqanı üçün organik mərağımız bunla ibarət ki, daha çox e, organik məhsullar istifadə olunsun, dövriyyədə olsun. Ancaq dünyada bir reallıq var. Dünyada reallıq və ölkəmizdə reallıq ondan ibarət ki, dünyada əhalinin və ölkəmizdə əhalinin sayı durmadan artır. Və torpaq ehtiyatları və su ehtiyatları əksinə azalır. Bilirsiniz ki, torpaqlarda şoranlaşma gedir, e, su resursları Aydın, azalır və, və. və Ölkələr qarşısında artıq çağırış çağırış var ki, biz necə edə bilərik ki, məhdud resurslarla daha çox məhsul istehsal edə bilək? Və bu məhz bu səbəbdən yeni bir anlayış ortaya çıxır. Bu da gen mühəndisliyi anlayışıdır. Biz bunu genetik modifikasiya olmuş o məhsullar kimi qəbul edirik ki, gen mühəndisliyi kənd təsərrüfatında növbəti bir mərhələ hesab olunur. Yəni həmin gen mühəndisliyi elminin nəticələri əsasında məhsulların zərərli orqanizmlərə ə, deyək ki, hansısa xəstəliklərə qarşı mübarizə qabiliyyətini gücləndirmək üçün orada hansısa bir gen dəyişliyini aparmaqla həm daha məhsullar məhsullar əldə etmək, həm də daha keyfiyyətli məhsullar əldə etmək. Yəni deyirlər qurtlamayan meyvəni yeməyin. Belə o, bir şey var. Bəli, ha? mən bir misal üçün bildirin. Bilirsiniz ki, dünyada istehlakçısının təhlükəsizliyinə ən yaxşı nail olan regionlardan biri Avropa regionudur. Avropa regionunda ə, genetik modifikasiya olunmuş həm qidaların, həm yemlərin dövriyyəsinə icazə verilir. Ancaq burada ə, genetik modifikasiyanın aparılmasının özünün çox ciddi tələbləri mövcuddur. Hı. Əgər bu, bu tələblərə uyğun aparılmasa, tərkibində yol verilən ə, agentlər, peşəkarlar də deyirlər, eventlər deyirlər ona, o eventlər Hı. istifadə olunmasa, bəli, o insan orqanizminə ziyanı ola bilər. Amma əgər o dövlət qeydiyyatından keçibsə və dövlət onu aylarla, bəzən illərlə ə, həmin o ə, eksperimentlər həyata keçirməklə onun in indiki və gələcək nəslə ziyanlı olmadığını sübut edibsə, artıq o məhsullar istehlak edilə bilər və bu gün Avropa və inkişaf etmiş ə, Qərb ə, ölkələrində bu istehlak edilir. Yeni qanun layihəsində qida məhsullarının genetik modifikasiyası olunmasına yenə də icazə verilmir, ancaq ə, yemlərin heyvanlar üçün istifadə olunan müəyyən növ yemlərin, o da bütün yemlər deyil, dünyada genetik modifikasiyası geniş fürsət almış yemlərin ölkəmizə idxalı ancaq dövlət qeydatı ilə keçməklə icazəsi nəzərdə tutulur. Məsəl üçün bilirsiniz ki, soya ən böyük istifadə olunan yemlərdən biridir. Artıq dünyada soyanın 95% genetik modifikasiyaya məruz qalır. Qarğıdalının təxminən 65%i genetik modifikasiyaya məruz qalır. Amma təhlükəli olub demək deyil bu. Hı -hı. Sadəcə gen mühəndisliyi elmi ilə hansı genlər istifadə edilir? Məsələn, orada əsasən elə bitki mənşəli və təhliksiz genlərdən istifadə olunur və o da məhsulun ə, belə deyək, daha çox məhsuldar olmasına, yəni az torpaq sahəsində daha məhsuldar nəticə əldə etməyə imkan verir. Hı -hı. Əslində bu gün bizdə istehlakda olan məhsulların Demək olar ki 100%-ü genetik modifikasiyası olmamış məhsullardır. Çünki idxal olunan da biz o məhsullara nəzarət edirik Aha. və GMO analizlərini də həyata keçiririk və aşkarlanma faizi yox səviyyəsindədir, deyə bilərəm. GMO tərkibli qida yem yeyən heyvan, amma artıq onun orqanizmində təsir etmiş olur o GMO yaşsa. Xeyr, GMO tərkibli yem yeyən heyvan elmi sübutlara əsasən o yem GMO agenti, belə Aha. deyək, orqanizmi qidaya transfer edə bilmir. Yəni əhə. o heyvanın əti, o heyvanın südü həmin e, GMO e, agentdən e, yüklənmiş olmur. Dolayısıyla adi ət necə o, o, o həmin qaydada olur. Dolayısıyla o yemi yeyən əti biz istehlak etsək, biz GMOlu ət istehlak etmiş olmayacağıq.